ATV səhərə yenicə qoşulan tamaşaçılarımıza sabahınız xeyirli olsun, gününüz uğurlu olsun deyirik. 9 may faşizm üzərində qələbə günü olduğu üçün də bayramınız mübarək olsun deyirik. Azərbaycanımıza hər zaman qələbə yaraşır və biz torpaqlarımızı işğal edəcəyik o 20%-i də və ondan sonra əsl qələbə gününü qeyd edəcəyik. Bütün Nikbin nokta. Davam edirik. Biz hər zaman sizə maraqlı şəxslərdən və